Qarabağ klubu Avropada ən az gol buraxan kollektivlərin siyahısında yer alıb. Köhlənatlar cari mövsüm milli çempionatlarda ən yaxşı müdafiə olunan komandalar arasında 9-cu yerdədir. Siyahı klubların orta hesabla neçə dəqiqədən bir top buraxmalarına əsasən hazırlanıb. Qurban Qurbanovun yetirmələri Premier Liqanın ilk yarısında 18 maçda qapısında cəmi 8 gol görüb. Ağdam təmsilçisi bu göstəriciyə görə İtaliya nəhəngi Juventusu qabaqlayır. Qeyd edək ki, cədvələ Barcelona, Panathinaikos və AEK başçılıq edir. Bu komandaların hər biri 14 görüşdən sonra cəmi 5 dəfə mərkəzə dəvət olunub. Sonrakı pillələrdə Cervena Zvezda, Apoel, TNC, Maccabi və Zenit kollektivləri qayalaşıb. Xatırladaq ki, ötən mövsüm Azərbaycan çempionu olan Qarabağ hazırda da Premier Liqaya başçılıq edir. 18 turdan sonra 50 xal toplayan Ağdam təmsilçisi, ən yaxın izləyicisi sabahı 7 xal qabaqlayır. Avrokuboklarda da iştirakını davam etdirən köhlənatlar, Konferans Liqasının 16-1 final mərhələsində Gent'le yüz yüze geleceği.